Gəncə Dövlət Universitetində fən olimpiadası keçirilib. Olimpiadada Gəncə, Göygöl və Samğun orta mütəhsil məktəblərindən olan yuxarı sinif şagirdləri iştirak ediblər. 300-dən artıq şagirdin qatıldığı olimpiadada 50 sual tapşırığa təqdim olunub. Onların 6-sı yeni üsul, lizinq yeni səsləndirmə yolu ilə, 44-cü isə test üsulu ilə şagirdlərə çatdırılıb. Şagirdlərin xarici dil biliklərini yoxlamaq məqsədi ilə keçirilən olimpiadada ingilis və rus dilləri üzrə təqdim olunan sual tapşırıqları universitet müəllimləri tərəfindən tərtib ediliblər. Olimpiadanın yekununda qaliblər universitet rəhbərliyi tərəfindən fəxri fərmanla, pul mükafatı ilə onlar mükafatlandırılır və eyni zamanda şagirdlərimiz Gəncə Dövlət Universitetində aparılan tədris, elmi tədqiqat, beynəlxalq əlaqələr, universitetdə fəaliyyət göstərən fən kabinələri, laboratoriyalar haqqında, bir sözlə universitetimiz haqqında tam böyük təsəvvürlər yaranır.